Kanal izləyicilərimiz, Xırdalanda mərkəzdə yeni bir iki otaqlı evimiz çıxır satışa. Evi sizə təqdim edirəm. Ev tam təmirlidir. Burada kombi sisteminin yeri qoyulub. Yəni kombi aparatı buradan açılacaq. Evə daxil oluruq. Burada bir otaqdır. Hazır təmirdən çıxıb, suyu var, qazı var, işığı var, kanalizasiyası var, kupçası var. Burada sanqovşaq tam təmirli. Bu dəhlizidir, hal-hazırda dayandığımız yer. Bu dəhlizinin sol tərəfində kuxnasıdır. Burada kuxna yerləşir, pəncərələr hamısı küçəyə baxır. Kiminsə həyətinə baxmır. Burada isə bir yataq otağıdır. Bu evin qiyməti bazara uyğun, çox münasib qiymətdir. Ən əsası kupçalıdır, genişdir. Baxın. Hazır, təmirli, gözəl. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.